Əməkdar artist Dilarə Əliyeva RBI TV-nin efirində yaşanan qalmaqallı hadisə barədə danışıb. Məşhur aktrisa aparıcı Qafqaz Info-ya açıqlamasında çalışdığı kanalda Sayqa ilə proqramında müğənnilərdən birinin qarşısında diz çökərək ona evlilik təklifi edən gəncin fonunda yaradılmış şounun əleyhinə olmadığını bildirib. Nə proqramı izləmişəm, nə də televiziyada həmin ana baxmışam. İctimai TV-də də sözü gedən söhbət haqda sadəcə eşitmişəm. Bildiyiniz qədəri ilə Instagramda da yoxam. Qarşıma çıxmayıb. Başım hazırda çox qarışıqdır. Amma vəziyyəti görmədiyim üçün dəqiq bir şey deyə bilmərəm. Bildiyim qədər televiziya elə bir yerdir ki, orada olan və olmayan hadisələr istər real, istərsə də bəyədi şəkildə öz yerini ala bilər.